Pussy. Əsasən olaraq deyim, Vestel'in qısa bir reklam rolik olacaq. Action. Mənim onu öldürdüyü gün. Bu da türk setlərindən bizim setlər arasındakı ən önəmli fərq. Baba, nəsə silindirdi? Aqsaqqal, çox pis sürürsən, aqsaqqal. Bu mən 58 illi baxın küçələrində maşın sürürəm. Kameradır, nədir, yıxışdırqın əm bunu. Aqsaqqal qoymur çəkiliş edin. Təsəvvür edin, dənizin qırağında. Meyta solo dönür, dənizdən çıxmalıyıq. Meyta favoritlik ya. Hamıya salam, yeni vloga başlayırıq, yeni çəkilişimiz var və ondan öncə biz gedirik indi Bax studiyaya, orada bəzi avadanlıqlar göstərəcəyik və oradan da gedəcəyik çəkilişə. Qırxılıb, saqqal daranıb, saç qəşəng. Saç həmşə kimi saçdır, orta az, qıraqlar çox. Bu həndiri keçdim. Niyə? Ama birisini götürmüş, saparmış. Məkanımız buradır. Çəkilişi burada eləyirik. Qısaca olaraq deyim, Vestel'in qısa bir reklam rolik olacaq. 2 dənə kinoflod istifadə edəcəm çəkiliş üçün. Bir dənə ştativ, Sony 7 Air 3-cü seriya, 28-70 və 3 ədəd aktyor. Və 3 ədəd aktyor, 3 nəfər aktyor. Deməli, bugün toy çəkirik. 6 dənə kameradır. İndi şunur tam da gələcək. Gedək montajı qutaraq. 6 ay keçib üstündən. Bax, işlə bağlı gəlsin ki, yəni ümidin olur ki, 5 min pul alacaqsan. Gəlirlər, gəlir sən deyirlər ki, 400 min pulumuz var. Nə sütlə otur, onu hiss edəcəksən. Nə var? Adam ümidi yox olur. Niyə? Puç olur adam. Niyə? Qəşəng puç olur. Mənim onu öldürdüyü gün. Bu çox içirəm bu. Bu bayaqdan mı? Lə, iç baxın. Action. Dört motorlu. Türk setlərində, Türk setlərində. Türk setində olmusan sən. Ha, vəbşədə. Art qrupu. Türk setlərində belə vururlar bax, aktyorun qabağında çıxıb belə eləyirlər. Məsələn, hə. Bizdə belə. Aktyorun. Bu da Türk setlərindən bizim setlər arasındakı ən önəmli fərqdir. Baba, nəsə silindirdi. Deməli, taksidəyəm, gedirəm. Aqsaqqal. Aqsaqqal, çox pis sürürsən, Aqsaqqal. Aqsaqqal, bu mən 58 illi baxın küçələrində maşın sürürəm. Remen niyə taxmamsan, xüsusə? Remen mən taxmışam, atam sən də taxkinə, yoxsa bip-bip eləyəcək. Atam, bu kameradır, nədir, yıxışdırqın əm bunu. Aqsaqqal qoymur çəkiliş edin. Aqsaqqal. Bu yeri var, adam olursan yavaş-yavaş neçə alınsan? Çox qəşəngdir, mübarəkdir. Mübarəkdir, mübarəkdir, can sağlığı ilə tez cürəlsin, tələsən alsan. Qəşəngdir, mübarəkdir. Krasovqabı təbrik edirəm. Təbrik edirəm. Hə? Şadlıqlara gələsiniz. Sağ ol, kətlərin mübarəkdir. Mübarəkdir, beşə. Gəncəm oldan aldım. Deməli, bugün
Metə ilə görüşmüşük. Hə, deməli Metə bilirsiniz ki, Metən tanıyır bilir ki, Metə albuma hazırlaşır və albumun ilk klipi üçün gedirik indi yer bax məkan baxmağa. Dübəndiyə gedirik, Dübəndiyə yer baxmağa gedirik, məkan baxmağa. Dəniz kənarı bir məkan lazımdır. Boşluq lazımdır belə. Qayalıq, daşlıq, meşə filan. Tənhalıq, tənhal bir cütlüyün düşdüyü tək bir məkan. Yəni təsadüfdən elə Bəhruzla ikimizin də fikri üst-üstə düşmüşdü. Yəni ki bu klip bu mövzuda olsun. Rejissoru Bəhruz olduğuna görə təsdiqlədi və ona görə mən fikirləşdim ki, birinin Navrandan əvvəl Bakı dəniz kənarı sahilləri bir keçək baxaq. Ondan sonra artıq qərar verəcəyik ki, harada çəkirik. Metə hər şey dedi. Gedirik məkan baxmağa, şəkillərini çəkəcəyik məkanların. Sonra yenə gəlib. Bunlar əvvəlki buraxılışda mən göstərmişdim, studiyadan kadrlar göstərmişdim ki, hansı ki Metə ilə danışırdıq klip barədə. Danışdıq, bir qərara gəldik, indi gedirik məkan baxmağa. Şəkilləri çəkəcəyik, özümüzdə saxlayacağıq. Tam məkanlar hamısı təsdiqlənəndən sonra, bəli. Yəqin ki, bu yaxın 10 gündə artıq klipi çəkmiş olacaq. Abi, niyə biz arxa-arxaya gəldik? Bir dənə yerə gəldik. Yer deyil, yer planetindən çıxmışıq. Hə, navigatorla bir yerə gəldik, amma planetdən düşürdüyücə planetin dibində belə saxladım etdi. Arxa-arxaya veririk. Biraz səhv gəlmişik deyəsən. Bir az. Bir balaca səhv gəlmiş. Salam əleyküm. Qardaş, bu Mayakans tərəfdədir. Dübəndin Mayakans tərəfdədir. Demə. Gedirik təzədən Pikmusun yanından Kruqəliyə qayıdaq. Səhv getmiş. Soruşarsan da bilmirəm. Kimdən soruşum? Xaladan. Xala bura qoyacaq əmə. Abi, tip deyə bura. Ölüblər ya bunlar. Uzun uzun. Səhv getmişik. Təzədən düz gedirik. Metə sağ olsun, bütün qalanı, Dübəndini mənə tanıtdı. Bakı kəndlərini mənə tanıtdı. Səhv gedirik bayaqdan. Mayak axtarırıq, mayak, Dübəndi mayakı. Mayakı tapdıq, axır ki... Tamoy kamera ilə çıxmasın. Hə. Axır ki, mayakı tapdıq. İndi bir dənə... Bəhər Əşar. Düşək. Bəhruzun blogundasın, salam de. Bəhruzun bloguna salam. Montajı qutaraqdan zarafat suyma, qalıb orada 8 ay oldu. Düşdü səsim, hayırlı belə də yazarsınız. Eşdirəm, gül alaq deyirəm sənə. Boş-boş, pulsuz-pulsuz işlərə. O pul işlə qalıb orada. Ha, düz deyirsən, baba, düz deyirsən. Fıra-fıra dedik. Hə, yoxdur, çıx gəl, gəl, deməli, Pirallahıya gedək baxaq. Gedək Pirallahıya baxaq. Gəldik mayaka. Qaydaq Əhməd deyəcəzdə. Gəldik, çatdıq mayaka, amma burada bizə dedilər ki, çəkiliş olmaz. Kama, yama, kama. Nümunəvi sürücü. Dəniz qırağındayıq. Dəniz qırağındayıq. Bizdən başqa heçim yoxdur. Mehdi Pavarotnik yandırır. Belə olmaq da, qardaş. Əl öyrəşməlidir. Bəli. Bir dəfə kəmər taxmadım elə-belə. Sürdüm, yəni bir 200 metr. Bip-bip, uca təsir eləməməyə başladı mənə. Və salam, elə bir ki, belə şey oldu da, elə bir ki, belə də olmalıymış kimi davranmağa başladım. Sonra ikinci dəfə, sonra dedim, abi, sən nə var? Kəmər taxdım. Yəni, ona görə, kəmər mənim özümün təhlükəsizliyindir, eləcə də bu vərdiş məsələlərdir. Siz uşaq-uşaq bunu bilməzsiniz, bəhruz mənim. Yox, yəni, təsəvvür edin, dənizin qırağında. Metə sola dönür, dənizdən çıxmalıyıq, metə pavarotik yan. Yox, xoşum gəldi, əslində zordur. Amma zordur, gülməlidir. Həm gülməlidir, həm düzdür da, yəni... Nümunəvi. Nümunəvi sürücü, bəli. Pirallahıya da gəldik, baxdıq, çox qəşən yerdir. təmizdir küçələri, binaları qəşəndir, sakitçilikdir, əla yerdir, amma... tam bizim istədiyimiz kimi, yəni klipə uyğun... Vertolyot da gördük. Bəli, hətta vertolyot da var burada. Amma biz klipi fikirləşdiyimiz kadrlar burada yoxdur. Heç görə... dəniz görmədi yaxı, dənizi elə bir agrojdat edib bəli. Dənizin istədiyimiz kimi sahilini görmədik. Gəzirik də. Uzun sözün qısası, hə, klipi fikirləşdiyimiz kadrlar burada tapmadıq. Yəni biz tamam başqa bir şey fikirləşdik.
Albom haqqında Mete'dən heç yerdə eşitmədiyiniz xəbərləri indi Mete sizə deyəcək. Bax, albom indi hal-hazırda 18 yoxsa 12 track olacağı arasında qalmışam. Qərar verə bilmirəm sona qədər. Çünki albomu yazmağa oturanda oktyabr ayında 43 dənə track yazdım. 43 dənə. Yəni köhnə trackləri də bitirdim və keçdim təzə tracklərə. Oldu toplam olaraq 43 dənə. Ondan arasından 21 dənə, sonra 18 dənə, sonra da indi düşmüşəm 12 dənəyə. Yəni siz təsəvvür edin bu qədər mahnının arasından bu qədər mahnının qalmağının bu selektiv yanaşmanın nəticəsi nə ola bilər? Mən özüm bu albuma açığı necə deyim 5 illik fasilədən sonra albom yazmaq elə asan məsələ deyil də, fokuslanmaq o diqqətini və ruhunu tamamilə axıtmaq biraz çətindir. Və əvvəldə elə də çox yatırım eləmirdim, amma bu necə deyərlər peşəkar vərdişlər işləyə-işləyə qayıdır adama və sən başa düşürsən ki, yox, yəni bir trekin uzlaşma prosesində 4 gün, 5 gün vaxt sərf eləmişik Adil-lə, Sensei Beats-lə. Bu çox, həddən ziyadə çoxdur. Yəni normalda 4-5 saat, yəni davamlı olmayan, məsələn gündə 1 saat, 2 saat belə olan toplam üst-üstə gəl 4-5 saat bəs eləyir bir mahnını uzlaşdırıb, svidən eləyib qutarmaq üçün, mixing üçün. Biz isə 5 gün bu trek var. Adını siləriyordum. O trekin üstünə 5 gün işləmişik. Və hələ bir gün, yəni yarım günlük işi qalıb. Odur ki, bütün treklərdə də belə çox maraqlı bir şey olacaq. Montaj. 12, hal-hazır ki, 12 trekdən 8-i rapperlər daxil olmaqla 8-i kənar artistlərin iştirakı olan treklərdir. Yəni, qonaq artistlər var. 8 trekdə şey var. Rapper də var? Yox, öyrədim. 8 trekdə şey var, qonaq ifaçılar var. Mete'nin heç yerdə demədiyi albomdan albom haqqında xəbərləri burada eşitdiniz. Çapı üçün Türkiyəyə də getməliyəm. Çapını burada eləməyəcəm. Çünki xoşum gəlmir ki, tamaşaçımın əlinə o 15 qəpiyə ala biləcək Prinko disklər geçsin. Onda eləyən adamları, yəni kiçiltmək kimi demirəm bunu. Özümüzün də o Prinko disklərinə vurduğumuz olub. Amma əgər sənin əlində hər hansı bir imkan varsa, gərək sən xəsisli eləməyəsən müəyyən o dizayn məsələlərində deyir, hər şey detallarda, kiçik detallarda gizlidir. Əgər sən öz albumunda kiçik detallara diqqət yetirə bilmirsənsə, onda o albumu niyə yazırsan? Mən özüm bu sualı verirəm. Və həmişə qrupda olanda da, alyansda olanda da həmişə biz özümüzə bu sualları vermişik və ona görə yola vermək kimi bir məqsədimiz yoxdur. Belə, əslində Mete'nin albomunu gözləyənlərdən, səbirsiz də gözləyənlərdən biri də mənəm. Dem olaraq qulaq asmışlar. Dem olaraq qulaq asıram, düzdür. Eşitmişəm bir neçəsini, yazılış prosesində də olmuşam. Amma gözləyirəm tam olaraq o diski götürüm məndə və mənim özümün çox xoşuna gəlir ki, xoşuma gəlir ki, mən Mete'nin belə qulaq asıram səs yazmasında iştirak edirəm. Necə yaranıb, ümumiyyətlə mahnı necə yaranıb onu görürəm və onun klipini çəkirəm. Ona görə bu işdən həzz alıram. İnşallah bu yaxınlarda klipi də gözləyin, albomu da gözləyin. Bir dənə klip olmayacaq, bir neçədən klip olacaq. Amma hələ ki birincinin 6-7 trekə albomdan fikirləşir meta klip çəkmək. Hələ ki birincini mən çəkirəm. Birincini başlamışdıq, yarımçıq saxladıq, məkan tapa bilməmişik. Hə, məkan tapa bilmədik bugün, amma Getməliyik Navrana. Hə, gəzəcəyik. Yəni, məkan tam istədiyimiz məkanları tapana kimi axtaracaq. Tam məkanları tapandan sonra start verəcəyik, komanda yığılacaq və başlayacaq klipi çəkmək. Bən əsas məsələlərdən biri klipi DSLR, həmçinin klipdə də bu məsələlər, albomun kliplərində bu dəfə məhz kino kameralarına, kino lenzlərinə çəkməyi istəyirik. Ki, artıq necə ki albomu qulaq asanda artıq görəcəksiniz, bir neçə adama belə yaxın ətrafdan qulaq asdırdığım adamlar deyiblər mənə ki, bu albom artıq yeni yetmələrin dinləyə biləcəyi bir albom deyil də. Yəni, yeni yetmələrin nə mənada? Həm də olar. Yəni, artıq yaşlı adamların
daha orta yaşlı və cavan adamların dinləyib özünü tapa biləcəyi, özünün məişətində rast gəldiyi hadisələri tapa biləcəyi bir albom yazmışam və o bu baxımdan onu deyə bilərəm ki, kliplərdə də eləcə də peşəkarlaşma getməyinin tərəfdarı idim və çox sağ olsun yaxın ətrafda o qədər texniki dəstək verə biləcək adamlar, şirkətlər, Ultra olsun, JNF olsun, nə bilim, digər şirkətlər olsun, bunlar hamısı hə, sənin öz işindirsə gəl rahat-rahat götür deyə mənə öz texnikalarını havaya verirlər. Ona görə biz də qərarı gəlmişik ki, kino kamerasına, kino işıqlarına, kino lenzlərinə çəkək klipləri və mükəmməl bir görüntü alınsın, kino görüntüsü. Belə gəldik, çatdıq bir kino sonra. Gedim montaja getdi aman, 6 ay keçdi. Mən vloqumda ancaq zamanı Orxanı başqa necə tanıyır tamaşaçılar? Orxanı başqa... Sən tapdan sonra... Sonra... Vso deyirsə, vso. Amma fikirləşin. Cəncəli, cəncəli. Cəncəli. Yeni bir layihə hazırlayırıq. Yeni bir layihə hazırlayıq, adı taksidir, fake taksi.